Əziz dostlar, şəxsi tikili, uzun illər öncə, bundan əvvəl tikilmiş həyət evimiz satışa çıxıb. Xırdalan şəhərində Kristal bir yaşayış kompleksinin arxasında, hündür və quru ərazidə. Dəyərli dostlar, gözəl küçəsi var, geniş küçəsi var, asfaltdır, mərkəzi kanalizasiya sisteminə qoşulub, kupçalı. Start qiymət, dəyərli dostlar, qeyd edəcəm. Çox gözəl qiymətə təklif olunur. Kupçalı, şəxsi tikili, uzun illər öncə, bundan əvvəl tikilmiş, cüt daşla inşa olunmuş 77 min manat start qiymət təyin olunub. Dörd tərəfi cüt daşla inşa olunub. Bütün pəncərələr dəmir barmaqlarla əhatə olunub burada. İkinci otağımız şəxsi tikili, gözəl yerdə, hündür və quru ərazidə. Ayaq məsafəsi ilə 5-10 dəqiqəlik məsafədə əsas yola, 119-un çıxışına da yolu var, əziz dostlar. 3 otaqlı həyət evidir, dəyərli dostlar. Ümumi sanuzelində çəkim göstərim. Həyəti də var, çəkib göstərəcəm videonun sonuna qədər. Səbirli olub izləyin, əziz dostlar. Əla yerdədir. 5-6 daş kürsülüdür. Podval da var, dəyərli dostlar. Burada da belə bir yay mətbəxi düzəlib. Həyətinə tamet döşənib, əziz dostlar. Evin isitmə sistemi kombidən aveslə bağlanıb. Rahatlıqla 1-2 avtomobil daxil olur. Evin də yan tərəfinə keçmək olur. 77 min manat. Kupçalı, Xırdalan şəhərində ehtiyac su çəndi var. Hərçənd ki ehtiyac yoxdur, su daimidir. Nömrəmiz profildə qeyd olunub. Kimə maraqlıdırsa, nömrə ilə əlaqə saxlaya bilər. Bu günlük bu qədər.